Salam əziz 8-ci siniflər. Yəqin ki, siz artıq məktəbdə KSG-ni yazmısınız. Ola bilsin ki, qabağınıza bu KSG çıxıb, ola bilsin ki, müəllimlər fərqli KSG yazdırıb sizə. Çalışacağım ki, bu KSG-nin üstündə sizə mövzunu izah edeyim. Birinci sual. A variantında birinci sual. 17-ci əsrin ikinci yarısında Azərbaycanda hakim təbəqəni təşkil edirdi. Yəni, yüksək təbəqəni, varlı təbəqəni. Rəiyyət və elatları çıxırıq o kəndli təbəqəsinə aiddir. Amma hərbi əyanlar, ruhanilər, mülki əyanlar hakim təbəqəyə aiddir. Yəni, cavab 1, 3, 5 olacaq. İkinci sual. 17-ci əsrdə Azərbaycanda kəndlərin ödədiyi əsas vergi nə idi? Yəni, məhsul və torpaq vergisi 17-ci əsrdə mal cəhət adlanırdı. Üçüncü sual. Göstərilənlər hansı hökmdara aiddir? Yəni, siz bir hökmdarı tapacaqsınız. Paytaxtı Qəzvinə köçürtmüşdü 1555-ci ildə. Volqa-Xəzər su yolu ilə ticarəti inkişaf etdirmək istəyirdi. Rus dövləti ilə əlaqələri möhkəmləndirmək istəyirdi. Təbii ki, Şah 1. Təhmasib. Növbəti sual, 4-cü sual. Şah 1. Abbasın dövründə Çıldır döyüşü Məhəmməd Xudabəndənin dövründə olub. Onun dövründə mərkəzi hakimiyyət zəifləməmişdi. Əksinə, o dövləti gücləndirmək üçün hərbi və inzibati sahədə islahatlar keçirtmişdi. C variantı. 5-ci sual. Çıldır döyüşündə Səfəvilərin məğlub olmasının əsas səbəbləri. Qüvvələr nisbəti Osmanlıların xeyrinə idi, yəni Osmanlılar sayca çox idilər. Qızılbaş tayfalar arasında birlik yox idi. Cavab 1, 3. Bu döyüşlərdə Məhəmməd Xudabəndə şəxsən iştirak etmirdi. O hökmdar olsa da, əməliyyatları onun adından Həmzə Mirzə aparırdı. 6-cı sual. Açıq sualdır. Səfəvi dövlətində mövcud olan torpaq mülkiyyət formalarını qeyd edin. Dövlətə məxsus torpaqlar divan, şah və ailəsinə məxsus torpaqlar xalisə, feodalların irsi torpaqları mülk, hərbiçilərə verilən şərti torpaqlar isə tiyul. 7-ci sual. Şeybanilər məğlub edildi və Xorasan azad edildi. C variantı 1599-cu il. 8-ci sual. 16-cı əsrin sonunda Səfəvi dövlətinin xarici siyasətini qarşısına qoyduğu məqsəd deyil. Xorasanı Şeybanilərdən azad etmək, Osmanlıların işğal etdiyi torpaqları geri qaytarmaq, Hörmüz limanını Portuqallardan azad etmək. Cavab B variantı olacaq. 17-ci əsrin ikinci yarısında Səfəvi dövlətində mövcud olmuş torpaq mülkiyyət formalarını müəyyənləşdirin. Bəhrə, xalisə, bəhrə, mal cəhət, tamğa vergi idi. Xalisə, tiyul, vəqf isə torpaq mülkiyyət formaları idi. Cavab 2, 3, 6. 10-cu sual çox maraqlı sualdır. Bilirsiniz ki, 1. Şah Abbas Portuqalları qovmaq üçün İngiltərənin köməyindən istifadə edib. O, İngiltərə ilə əbədi dostluq müqaviləsini imzalayıb. İngiltərə 2-də yerləşir. 1 İspaniya, 3 Fransa, 4 Almaniya, 5 isə Rusiyadır. Bunları indidən öyrənin ki, gələcəkdə sizə lazım olacaq. 11-ci sual. Səfəvi dövlətində mövcud olan bəylərbəyliklər. Təbriz, Çuxursəd, Şirvan, Qarabağ. Yəni, cavab B variantı olacaq. 12-ci sualda bir balaca səhvliyi var. 1621 əbədi dostluq müqaviləsi, 1618 Mərənd müqaviləsi, Xorasanın Şeybanilərdən azad edilməsi 1599-dur. 1622 isə Portuqalların Hörmüz limanına qovulmasıdır. 13-cü sual. Düzgün olmayan variantı seçin. Şah 1. Abbas Qızılbaş tayfa başçılığında irsilik prinsipini ləğv edir. Bu düzdür. Şah 1. Abbas Cəlalilər hərəkatından istifadə edib onları Çuxursəddə məskunlaşdırır. Bu da düzdür. 2. Şah Abbas taxta çıxan kimi vergi borclarını ləğv edir rəiyyət və sənətkarların. Amma 1639-cu ildə Şah 1. Abbas yox, Şah Səfi Qəsr-i-Şirin müqaviləsini imzalayıb. Keçək 14-cü suala. Uyğunluğu müəyyən edin.
Səfəvilərin imzaladığı ən ağır şərtli müqavilə İstanbul müqaviləsi. Bağdad daxil olmaqla Ərəb-İraq Osmanlılara geri qaytarıldı. Qəsr-i-Şirin müqaviləsi. Yəni 3. 1618-də Şah 1. Abbasın dövründə Səfəvi ilə Osmanlı arasında imzalanan müqavilə Mərənd müqaviləsi, yəni 2. 15-ci sual. 15-ci sual müqayisədir. Şah Məhəmməd Xudabəndə ilə Şah Abbası müqayisə edin. Baxaq. Cəlalilər hərəkatından istifadə etmişdir. Kim? Şah Abbas. Qızılbaş əmirləri ölkəni istədikləri kimi idarə edirdilər. Kimin dövründə? Xudabəndənin. Mərkəzi hakimiyyət zəifləmişdi. Kimin dövründə? Xudabəndənin. Ağır da olsa İstanbul müqaviləni imzalamışdı 1. Şah Abbas. Amma hər ikisi 16-cı əsrin 4-cü rübündə hakimiyyətdə olub, oxşara da yə gedəcək. 1576-dan o yana hadisələr son rübdə olub. Çünki 1 rüb 25 ildir və son 25-in içindədir bu. Yəni 4-cü rübdədir. Keçək B variantındakı sualların izahına. Göstərilənlər hansı Səfəvi hökmdarının dövründə olmuşdu? Paytaxtı İsfahana köçürtmüşdü 1598-ci ildə 1. Şah Abbas və eyni zamanda o ordunu 4 hissəyə bölmüşdü. Şah 1. Abbasın inzibati islahatlarına aiddir. İnzibati islahat deyəndə biz ərazi islahatını nəzərdə tuturuq. O, mərkəzi Ərdəbil olan Azərbaycan bəylərbəyliyini yaratmış və paytaxtı İsfahana köçürtmüşdü. 4-cü də Şah Abbasın dövründə ola bilər, amma inzibati islahat deyil. İnzibati o deməkdir ki, ərazi ilə bağlı olsun. 3-cü sual. Hansı müqavilə ilə Ərdəbil, Xalxal, Qaradağ, Lənkəran, bunlardan başqa bütün torpaqlar Osmanlılara verildi və Səfəvilərin ən ağır şərtli müqaviləsi idi? Təbii ki, 1590 İstanbul müqaviləsi. 4-cü sual. Maldarlıqla məşğul olurdular. Orduda xidmət əvəzində az miqdarda vergi və mükəlləfiyyət icra edirdilər. Elatlar, maldarlıqla məşğul olan əhali. 5-ci sual. Bu şəxs Şah 2. Abbasın tarixçisi, Süleymanın dövründə isə vəzir olmuşdu. Məhəmməd Tahir Vahid, hansı ki 2. Abbas haqqında kitab yazmışdı. Tarixi kitab. Növbəti sual, 6-cı sual o biri variantda da var idi. Bir daha təkrarlayaq. Dövlətə məxsus torpaqlar divan, şəh və ailəsinə məxsus torpaqlar xalisə, feodalların isə torpaqları mülk, hərbiçilərə verilən şərti torpaqlar tiyul. 7-ci sual. Tamğa vergisinin ləğvindən, yəni 1565-dən paytaxtın Qəzvinə köçürülməsini çıxırıq. 1555. Cavab B variantı olacaq, yəni 10 il sonra. 8-ci sual. 1667-ci il ticarət müqaviləsinə əsasən kimlərə gömrüksüz ticarət hüququ verildi? Təbii ki, ruslara. Çıldır və Sufyan döyüşləri üçün oxşar cəhət. Çıldır döyüşü olub 1578. Sufyan döyüşü olub 1605. Hər ikisi Səfəvi Osmanlı arasında olub. Amma hər ikisində qoşun başçısı Abbas deyildi. Hər ikisində Osmanlı məğlub olmayıb. Hər iki döyüş eyni ildə baş verməyib. Cavab elə A variantı olacaq. 10-cu sual. Xudabəndə və Səfi üçün oxşar cəhəti müəyyən edin. Hər ikisinin dövründə Osmanlılarla müharibə aparılıb. Amma hər ikisinin dövründə sülh müqaviləsi imzalanmayıb. Ehtiyatlı olaq. Qəsr-i Şirin Səfinin dövründə imzalansa da 1590 İstanbul müqaviləsi 1. Şah Abbasa aiddir. Keçək 11-ci suala. Eyni ildə baş vermiş hadisələri müəyyən edin. Sınıq körpü döyüşü 1618, Mərənd sülhü 1618. Bir də burada B variantda Sufyan döyüşü, İrəvan şəhərinin azad olunması. Sufyan döyüşü Təbrizlə bağlı idi. Çıldır 1578-də olub. İstanbul müqaviləsi isə 1590-da. 12-ci sual. Düzgün olmayan variantı seçin. Şah 2. Abbas sadə paltar geyinərək xalqın arasında gəzir, onların dərdlərini dinləyirdi. Bu düzdür.
B variantı. Şah 1-ci Abbasın 1565-də Tamğa vergisinin ləğvi səhvdir. Tamğa vergisi Təhmasibin dövründədir. 1555-də paytaxtın Qəzvinə köçürülməsi ilə Təbrizin inkişafına mənfi təsir göstərdi, bəli. Səfəvi dövləti inzibati cəhətdən 4 bəylərbəyliyə bölünürdü. Şirvan, Qarabağ, Təbriz, Çuxursədd. 13-cü sual. İlləri hadisələrə uyğunlaşdırmalıyıq. Sufyan döyüşü 1605. Yəni A-nı bura yazaq. Rusiya ilə Səfəvi arasında ticarət müqaviləsi 1667. Hörmüzün azad edilməsi isə 1622. 14-cü sual. Xorasanın Şeybanilərdən azad olunması 1599. Sınıq körpü döyüşü 1618. Səfin hakimiyyətə gəlməsi, Hörmüzün Portuqallardan azad olunması. Cavab nə olacaq? 1, 2, 4, 3. A variantı. 15-ci sual. Uşaqlar, 15-ci sualı izah etməmişdən qabaq sizdən kiçik bir xahişim olacaq. Əgər növbəti dövrlərdə də KSYQ-lərin izahını görmək istəyirsinizsə, məktəb dərsliyindəki tarix mövzularının izahını daim izləmək istəyirsinizsə, sizdən xahişim odur ki, kanala abunə olun, kanalı daha çox insanla paylaşın ki, daha böyük kütləyə çata bilək. 15-ci sual. İstanbul və Qəsr-i-Şirin müqaviləsini Venn diaqramında müqayisə edin. Səfəvilər və Osmanlılar arasında imzalanmışdı. Təbii ki, bu oxşar cəhətdir. Yəni 3-ə gedəcək. Səfəvlərin imzaladığı ən ağır şərtli sülh müqaviləsi idi. Təbii ki, olacaq 1. B variantı. Ərdəbil, Xalxal, Zəncandan başqa bütün torpaqlarını itirirdi Səfəvilər. Təbii ki, İstanbul. İrəvan Səfəvi dövlətində qalırdı. Təbii ki, Qəsr-i-Şirin müqaviləsi. D variantı. Uşaqlar, sualların izahı bu qədər. Ümid edirəm ki, sizə bir köməyi oldu. Sualların düzgün cavablarını öyrənə bildiniz. Ümid edirəm ki, sizin üçün yararlı oldu. Növbəti videolarda görüşərik.